Qatır Məmməd filmi niyə və necə bir aya çəkilib? Gəlin izləyək. Bu video Tecno Camon 30-la çəkilib. Bəs mənim də dərdim azarım odur ki, bizdən sonra gələnlər bizdən xoşbəxt yaşasınlar. Bəy qatısından ökərçilik eləməsinlər. Dünyada pisliyi olmasın. Qatır Məmməd filmi tamamilə başqa cür olmalı imiş. Hətta aktyorları da fərqli imiş. Məsələn, Rasim Balayevin oynadığı Əziz obrazını əvvəlki versiyada Eldəniz Zeynalov, sonra isə Fuad Poladov oynayıbmış. Ancaq film dövrün ideologiyasına uyğun gəlmədiyi üçün Hüseyn Seyidzadənin əlindən alınır. Rasim Ocaqova verilir. Üstəlik pul olmadığı üçün çəkilişlər əksərən Bakı və Abşeronda edilir. Bilərə yakın ərazilər seçilir ki, xərclər nisbətən az olsun. Aktyorlara da çox cüzi qanarar verilir. Hər çəkiliş günü ələ xərc olduğu üçün film inanılmaz dərəcədə sürətli çəkilir. Cəmi 1 aya bütün çəkilişlər bitir. Ancaq bütün çətinliklərə baxmayaraq film uğur qazanır. Bəs bu filmdə oynayan başqa hansı aktyorlarımızı xatırlayırsınız? Rəidə